Şirvanda 60 yaşlı qadın 8-ci mərtəbədən yıxılaraq dünyasını dəyişib. Şirvan bürosundan Arif Balakişiyevin məlumatına görə hadisə səhər saatlarında Şirvan şəhərində məcburi köçkünlər üçün salınmış qəsəbədə qeydə alınıb. Füzuli rayon sakini 60-cı təvəllüdlü Əliyeva Aygüzar Allahverdi qızı ehtiyatsızlıqdan 8-ci mərtəbədən yıxılıb. Nəticədə qadın aldığı xəsarətlərdən hadisə yerindəcə dünyasını dəyişib. Faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Şirvanda zəncirvari yol nəqliyyat hadisəsi baş verib. Hadisə Şirvan şəhərinin Natavan küçəsində qeydə alınıb. Belə ki, Vaz 21015 markalı avtomobil qarşıdan gələn Ford sərnişin daşıma avtomobilinə çırpılıb. Daha sonra Vaz 21.06 markalı avtomobil və Mercedes markalı avtomobillər də onlara çırpılıb. Hadisə zamanı yerin sürüşkən olduğu deyilir. Vaz 21.015 və Ford markalı avtomobillərə zərər dəyib. İki sürücü müxtəlif bədən xəsarətləri alaraq Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Şirvan şəhər yol polisi tərəfindən sürücülərin kimliyi və hadisə araşdırılır. Arif Balakişiyev, Ümid TV, Şirvan. Artıq bir neçə aydır ki, qaçqın şəhərciyində yaşayış başlayıb. Hələ də yaşayış binalarının sakinləri köçməyə davam edir. Şəhərciydən edilən şikayət əsasında çəkiliş qrupumuz hadisə yerində olub. Çəkiliş qrupumuz həqiqətən də xoşa gəlməz mənzərə ilə rastlaşıb. Yaşayış binasının ətrafı əsil zibilliyin ambarına çevrilib. İnsanlar həm də küçə itlərinin qorxusundan zibilləri belə zibil qabına ata bilmirlər. Gətirir, gəlib tökürlər. Yəni, yuburan böyle yayda da çıkıp durmak olmayacak. Bakan yok da kimse? Yok, hiç kimseden de bakan var, ne getiren var. Atam var, götüren yok. İcra'ya şikayet etmemişsiniz mi? Yok. Yok, İcra'ya hala teze meslenmiş müstemattı. Nicavi çeyillerlerdi. Yani zibil maşını geldi, baktı baktı. Yok, hiç gelmiyor, maşın gelmiyor. Gelir, karokkaları yığırlar, aparı satırlar. Zibile değmirler. Zibil maşını gelir, İsmail'in zili. Aha. Karokkaları yığır, götürür, gelir hamısından. Ama zibile değmirler. O zibil idarəsinin maşınıdır. Bəli, bəli. Aydın. Axşam hava qaraldı, bura itəlindən girmək mümkün deyil. Cəmaatı parçalayacaq, uşaq böyük parçalayacaq. Hamısı az yalabaz itlərdir də. Azından zibilliyə darışır. Uşaq aparır zibilliyə zibil ata bilmir itin əlində. Atır qaçır, gətirir deyib, patlayacaq, ora bura tullur qaçır. Hamza şəhətdir ki, bu zibillik buradan götürülsün. Özünüzü təqdim eləyədiniz. Babayev Adil, Ağdam qaçqını. Bura sakinsiniz. Bəli, burada, burada yaşayıram. Artıq neçə aydır yaşayırsınız? Birinci aydır. Birinci aydır, aynen. Zibil xanım, qabaq gündədirlər, üç gündədir. İtlər fitrətdən, uşaqlar onun dücədə çıxa bilmirlər, oynaya bilmirlər. Belə deyən ki, üç gündədir, qabaq gündədir, öz görürsünüz, hə deyən ki də. Yəni gəlin maraqlanan yoxdur, icra qurma. Yoxdur, ay sonra. Kim nəfər gəldi, atları atırırlar, külək bunu dağdı, orada, itlər onu dağdı, gecə vaxt olanda ərənə çölə çıxmaqda olmur burada. Belə deyən ki, qardaşım. Oldu. Özünüzü təqdim eləyəcəksiniz asfalmı ya? Görüşüm var. Hara sakinsən qardaş? Aydındır. Məsələ ilə bağlı Şirvan şəhər icra nümayəndələyindən bildirdilər ki, o şəhərci onların balansında deyil, qaçqın komun nəzarətində olduğu bildirildi. Məcburi köçkünlərin işi üzrə Dövlət Komitəsinin Şirvan rayon təşkilatından hələ ora sakinlərin yeni köçdüyü, zibillə bağlı kamxoz deyilən qurumla müqabilə bağlanmaması qısa müddətdə o əraziyə yeni işçilər təyin olunacağı bildirildi. Bax, burada deyirlər, gözlə bahar gələndə dillənərsən. Arif Balakişiyev, Ümid TV, Şirvan. İmişlidə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslər saxlanılıb. 3 kiloqrama yaxın narkotik vasitə olan heroin və metafetamin zərərsizləşdirilib. İmişli rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyat axtarış tədbirləri həyata keçirilib. Nəticədə rayonun Çaxırlı kənd ərazisində Bakı şəhər sakini 91-ci il təvəllüdlü Sultanov Bəhlul Bəhrəmoğlu və Xaçmaz rayon sakini 1988-ci il təvəllüdlü Abbasov Vüqar Tahir Mirzə oğlu şübhəli şəxs qismində saxlanılıb. Abbasov Vüqar Tahir Mirzə oğlu və Sultanov Bəhlul Bəhrəmoğlu əməllərində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.4.1 və 234.4.3-cü maddəsinin tərkib əlamətləri olduğundan cinayət işi başlanaraq təhsillənilən şəxs qismində cəlb edilmiş və barələrində İmişli rayon məhkəməsinin qərarı ilə 4 ay müddətində həbs qəti imkan tədbiri seçilmişdir. Və 835 qram metafetamin aşkar edilib. Narkotik vasitələrin maddi sübut kimi götürülərək şöbəyə gətirilib. Hazırda İmişli rayon polis şöbəsində istintaq davam etdirilir. Arif Balakişiyev, Ümid TV, İmişli. Əməliyyat axtarış zamanı Bəhlul Sultanovun idarə etdiyi Kia markalı avtomobilə baxış keçirilib.
Baxışlaman avtomobillərin külli miqdarda, yəni 2 kilogram 735 gram narkotik vasitə olan heroin,